Bu il yanvarın 1-dən şimal və şimal-qərb bölgəsini tətbiqinə başlanılan icbari tibbi sığorta sistemi çərçivəsində 23 ərazi vahidində vətəndaşlara sığorta xidmətləri təqdim edilir. Ay yarım ərzində bu xidmətlərdən 2 milyondan çox vətəndaş yararlanıb. Bunu ARB xəbəri açıqlamasında İcbari Tibbi Sığorta Agentliyinin şöbə müdiri Şükür Eyvazov bildirib. Onun sözlərinə görə, bu müddət ərzində icbari tibbi sığorta çərçivəsində indiyə qədər həyata keçirilməyən cərrahi əməliyyatlar da reallaşıb. Məsələn, misal üçün, qubada protezləşmə əməliyyatı həyata keçirilib, bir neçə xəstə üzərində. Yəni, məmnunluq hissi böyükdür, alınan ilkin qiymətləndirmələr çox müsbət rəy formalaşdırır. 4 mərhələdən biz xidmətlər verəcəyik. Birinci mərhələdə şimal-qərbdir zonamızdır, ikinci mərhələ qərb zonasıdır, üçüncü mərhələ cənub və ən son dördüncü mərhələdə Bakı, Sumqayıt və Abşeron regionunda icbari tibbi sığorta çərçivəsində xidmətlər verəcəyik. Aprelin 1-dən etibarən yalnız və yalnız işləyən vətəndaşlarımızdan icbari tibbi sığorta haqları tutulacaq.